bu şekile bak, dikkatle bak, bir tesadür elə ki, elə bir kucağında gəldirirsən də, südünlə bəsləyirsən. O sənin südünlə yaşayır o dərgahda. O ali bir məqamdadır. Onun her kəlmə, her məqam səniz, bak sadə iftar vaxtıdır da, o bizim deyil. Sen içmişsen izlemir. Saygıdeğer değerli soydaşlarımız, bugün Eylül'ün 3'ü, 6. gün 2022 Tərtərdən Gəncəyə geldi. Gəncəyə geldiğimizde bildiğiniz təkin 1. Qarabağ Savaşı'nın döyüşçüsünün oğlu, Nailə ananın oğlu, 2. Qarabağ Savaşı'nda Rəşad İlqar oğlunun bulağına geldi. Burası ve 1. Qarabağ Savaşı'nın döyüşçülərinin yanında Nailə ana ilə bugün Rəşadın bulağının karşısındayıq. Keçən ildə Nailə ana ilə raportajımız oldu, söyləşimiz oldu. Gerçekten bir ata sözü vardı. Aslanın erkek dişisi olmaz. Aslancasına, qartalcasına 1. Qarabağ Savaşı'nda vuruşan, var gücüyle çaba gösteren bu igid kadınlarımızdı ve aramızda da Nailə ana vardı. Nailə ana kimdir? Herkese aydındır. 1. Qarabağ Savaşı'nın döyüşçüsü, 2. Qarabağ Savaşı'nda da oğlunu bir döyüşçü olarak savaşa gönderen bir anadır. Ve 2. Qarabağ Savaşı'nda Rəşad kızıl qanıyla toprak yazır. Azerbaycan yazır, Qarabağ yazır. Nailə anaya yaklaşacağım. Nailə ananın anlatacakları vardır. Ancak bize düşmez. Biz ne türlü ona bir avuntu, təsəlli versək, yine de azdır. Ancak bu bizim görevimizdir. Nailə ananla gelip görüştü. Ve Nailə ananı herkes tanıyır ve tanımalıdır. Ve buradan da dünya Azerbaycan türklerine ve özellikle Türk dünyasına böyle bir kadınlarımız. 1. Qarabağ Savaşı'nda özü savaşır ve silah arkadaşlarıyla 2. Qarabağ Savaşı'nda yalnız tək evladı olan, tək oğlunu savaşa gönderen Nailə ana vardı. Ana başın sağ olsun, keçmiş olsun. Tanrının saygısı, sevgisi, rəhməti bütün şehitlerimizin üzerinde olsun. Bildiğiniz gördüğünüz təkin Nailə ana ve yanında oğlu Rəşad İlqar oğlu. Ve bulağın da karşısındayız. Ana, başın sağ olsun. Nailə ana öz dilinden eşitməliyi. Nailə ana kimdir? Sağ olun. Nailə ana Ələkbərova Nailə Qəzənfər qızı, Ələkbərov Rəşadın anasıdır. 1. Qarabağ müharibəsinin iştirakçısıyam. Oğlum 2. Qarabağ müharibəsinin şəhididir. Şəhidlərimizi unutmadığınıza görə Allah sizdən razı olsun. Bu bizim borcumuzdur. Biz də sözümüzü nə deyim, demişik də ana bala torpağımızı qormuşuq. Torpaq həmişə kasıbların olub, vətən kasıbların olub. Allah şəhidlərimizə rəhmət eləsin. Bugün şəhidlərimizin hesabına belə nə deyim, qürurla gəzirik, yaşayırıqsa onların hesabına gəzib yaşayırıq. Və özəlliklə şəhidimizin üzərində bir bulaq vardı. Burası Gəncənin sizə bir gedən bir yoldur. Hər yerə də getdiyimizdə şəhidlərimizin şərəfinə və şanı üçün bulaq vardı. Və bulağın yanında da dalgalanan iki bayrağımız vardı. Və bayrağın karşısında da dayanan Nailə ana vardı. Və onun yanında da sizin o dönəmdə silah arkadaşlarınız vardır. Bugün Gəncəyə gəldik, biz bugün sizi görməyə gəldik. Birazdan da sonra sizinlə söyləşimiz olacaq. Sizin duygularınızı almaq istərim. 1. Qarabağ müharibəsinin xanımı İradə xanımdır, Gülpəri xanımdır. Allah var eləsin. Ruhəngül. Ruhəngül xanımdır. Allah var eləsin hamısını. Həmişə belə bizim ziyarətimizə gəliblər, şəhidləri yaddan çıxartmırlar. Bizim bulaqda da 114 şəhidimizin şəkilləri var. Hər kəs ziyarət eləyir. Ana, bildiğiniz gibi
Birinci Qarabağ Savaşında durum çox ağır idi. Ancaq ikinci Qarabağ Savaşında belə bir aslanlarımız, igidlərimiz, qahramanlarımız, bahadurlarımız. Birinci Qarabağ Savaşında var gücünüz ilə savaşırsınız. İkinci Qarabağ Savaşında da tək oğlunuzu göndərirsiniz. Bu nə demək? Bu deməkdir ki, mən getmişəmsə, deməli oğlum da getməli idi. Həmçində getdi. Dəyərli soydaşlarımız, baxdığımız təkin Nailə ana ilə bizim yenə də raportajımız. Amma gələ bilərsiniz. Keçən il də gəldik sizi ilə raportajımızı gerçəkləşdirdik. Amma xoş gördüm sizi. Bugün biz Gəncəyə gəldik. Bugün biz haradayız amma? Gəncə şəhəri, Pasolka deyilən bir qəsəbədir. Nailə ananın gözəl balasının qulağının məzarının xatirəsi üçün tikilən bulağının yanında. Çox sağ olun, var olun. Gerçəkdən Gəncəyə də vardığımızda bilmirəm, sayını mən bilmirəm, bunu da artıra bilərsiniz. Gəncənin girişində bütün şəhidlərin rəsimlərini gördük girişə. Bəli, onun da üzərini anlatsanız. Onlar Gəncə şəhərinin qonaqları üçün yəni unudulmaz məqamları uca olan şəhidlərimizin Allah məzarlarını ucadan da uca eləsin inşallah. Onlar da Gəncəyə gələn qonaqlarımızı salamlayırlar. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, Gəncə dediyimizdə Cavad xan Gəncəlinin, baxın Cavad xan Gəncəli Azərbaycan bölünməsin deyə var gücü ilə, var gücü ilə savaşan və özəlliklə 1-ci Qarabağ savaşında və 2-ci Qarabağ savaşında var gücü ilə savaşan bir Gəncə vardı. Bugün Gəncə dediyimizdə giriş qapısında bütün şəhidlərin rəsimlərin, əmi də dedi ki, o şəhidlər gələn qonaqlarımıza salamlayır. Gəncə dediyimizdə Gəncə şəhidlər ocağıdır. Birazdan sonra yenə də Nailə ilə söyləşimiz olacaq. Bizdən ayrılmayın, biz ilə qalın. Saygılarımı, sevgilərimi sunarım. Əsən qalın.